daha sənin evində yaşamayacağım, Artur. Eliza'ya yazığım gəlir. Bugün onlardan hansı gedəcək? Vaxtı. Gəl bacın üçün dua eləyək. Onu çıxartmaq olmaz. Əl-ələ tutaq, qızım. Yeni bir maceraya hazır ol. Bu andan etibarən mən kinli kraliçəyəm. Eliza qalib gəldi. Əla, möhtəşəm. Bravo, Eliza. Əla. Bənzərsiz gözəl. 24 dekabr. Saat 18-də. Dalğada. Mən sənin məğlubiyyətini qeyd eləməyə gəlmişəm.